puç etdim. Sözüne inandım etibarsız sen. Heç insafın var mı vəfasız sen? Heç insafın var mı vəfasız senin? Sənə görə oldum dəli divanə kimi, söz ilə çarladım şairanə kimi. Gör neçə il izlərin düşübdü sənin, həyatıma kədərli əfsanə kimi. Gör neçə il izlərin düşübdü sənin, həyatıma kədərli əfsanə kimi. Əzab verməyiydi sənin niyyətin, sevgidən nədəndir sözün, söhbətin. Ayrılıqla üzdü məni həsrətin, sevginin qalıb necə yalqız sənin. Heç insafın varmı vəfasız sənin? Səni sevəndə dedim arzuma yetdim, anladım ki sonra uçuruma getdim. Gəncliyimi çox heyif ki puç etdim, sözünə inandım etibarsız sən. Heç insafın var mı vəfasız sən? Heç insafın var mı vəfasız sənin? Qobluğu var bir əhli meyxanə kimi, çox dolanıb başını pərvanə kimi. Görüşünə hər rəngdə çiçək gətirərdi, Nərgizdən qızıl gülə reyhanə kimi. Görüşünə hər rəngdə çiçək gətirərdi, Nərgizdən qızıl gülə reyhanə kimi. Sənə görə oldum dəli divanə kimi, söz ilə çalmadım şairanə kimi. Gör neçə il izlərin düşübdü sənin, həyatıma kədərli əfsanə kimi. Gör neçə il izlərin düşübdü sənin, həyatıma kədərli əfsanə kimi. Əzab verməyiydi sənin niyyətin, sevgidən nədəndir sözün, söhbətin. Ayrılıqla üzdü məni həsrətin, sevginin qalıb necə yalqız sənin. Heç insafın varmı vəfasız sənin? Səni sevəndə dedim arzuma yetdim, anladım ki sonra uçuruma getdim. Gəncliyimi çox heyif ki puç etdim, sözünə inandım etibarsız sən. Heç insafın var mı vəfasız sən? Heç insafın var mı vəfasız sənin? Bəli, əyləşə bilərsiniz. Bəli, əziz izləyicilərimiz, əziz dinləyicilərimiz, Best FM radyosunda hər şeydən biraz da xoş gördük sizləri, mənim əzizlərim. Və təbii ki, 45 dəqiqə ərzində bizim dəyərli qonaqlarımız var burada. Hər kəs bu şairi çox gözəl tanıyır. Bizim bugünkü qonağımız Yeganə xanımla birlikdə aparacağıq. Həmkarım Yeganə Telman qızın təqdimatında və mənim təqdimatımda hər şeydən biraz verilişinə start verdik. Bizə yazıb göndərənlər də var, xoş sözlər yazanlar da var, xoş sözlər yazmayanlar da var. Təbii ki, səsləndirəcəyik bunu mütləq. Hər şeydən birazdan qonağı şair, gözəl insan, sənətkar Vüqar Qobludur. Vüqar müəllim, xoş gəlmisiniz. Xoşunuz olsun, salamlayıram dinləyicilərimizi də. Aqil bəy, sizə çox minnətdaram ki, yenə də adət üzrə məni dəvət eləmişsiniz. Hər dəfə də möhtəşəm qonaqlar olub. Açıqlamalar olacaq, çox gözəl açıqlamalar var. Bəli, təşəkkür edirəm. Və bizim dəyərli bir müğənnimiz də buradadır. Ofa xanım,
mikrofonu götürüb. Xan, Bəli, xoş bəli. gəlmisiniz. Çox sağ olun. Mən də təşəkkür edirəm. Dəvət elədiniz. Minnətdarım, var olun. Sizə də uğurlar arzulayıram. Belə nömrə 1 Best FM-də özümü görməkdən çox şadam. Təşəkkür edirəm. Xoş gəlmisiniz studiyamıza. Özünüzü necə hiss edirsiniz? Əla. Ab-hava necədir sizdə? Əla, sizin Çox yanınızda necə yaxşı. olacaq? Çox Təşəkkür yaxşı. edirəm. Və mikrofonu ötürürük. Əlbəttə ki, həmşərim Yeganə xanım sualları hazırlayır. Hər birinizi xoş gördük. Dəyərli Best FM radiosunun izləyiciləri və tamaşaçıları. Hər şeydən biraz efirdədir. Aqil müəllim, doğrudan da çox sevilən bir verilişdir. Hər şeydən biraz. Artıq aylardır bu veriliş reytingləri qırıb deyərdim. Çünki bura inanın ki, o qədər tamaşaçılar sevdiyi bir insanları dəvət edirik. Onlardan da biri bizim əziz qardaşımız, meyxana ustası Vüqar Qobulu və mənim dəyər verdiyim bir sevimli müğənni Ofa xanımdır. Ofa xanım, xoş gəlmisiniz. Çox sağ olun canım. Çox sağ olun. Klipinizi izlədim. Yeri gəlmişkən çox gözəl bir klip ərsəyə gəlibdi. Təşəkkür edirəm. Vüqar mənim könlünüzə sağlıq. Musiqisi və sözləri Vüqar Qobulunundur. Nəğməkar, meyxanaçı deyirəm mən Vüqar Qobuluya. Çox gözəl bir ürək qoymusunuz bu mahnıya. Çox gözəl sözlər, çox gözəl mahnı və Ofa xanım da sizi yəni həmkar olaraq tamamlayıbdı. Duet ortağı olaraq tamamlayıbdı bu. Yəni məncə razı qalmısınız onun duet ortaqlığından. Ən çox sizə təşəkkür edirəm. Nəyə görə? Çünki tamaşaçılara indi açıqlama verirəm. Əksəriyyəti bilmir. Ekskluzivdir dostlar bunlar. Xüsusi açıqlamadır, bayaq dedim, təkrar edirəm. Tamaşaçılar salamlayıram və bilsinlər ki, mənim ilk işimdir musiqili meyxana. 41 il dediyim təcrübəm ərzində ilk işimdir. Maşallah. Çox 41 il. bəli. Artıq Çünki o 13 sözün yaşımdan yeri demişəm. Maşallah. Sovet dövründən Nə gözəl, nə gözəl. Bəli, bəli. İlk mahnı ilə meyxana musiqili mahnı ilk işimdir və bunun başa gəlməsində elə bizim dəyərli aparıcımız Yeganə xanımın rolu olub. Çünki yaxın dostu Təşəbbüs məndən gəlir. bizim evdə də qonaq olub gəlib, yəni bu insan səmimi insandır. Təşəbbüs irəli sürdü ki, bizim gözəl bir dəyərli xanım var, Ofa xanım, Ofa Hörün, amma biz onu sadəcə Ofa xanım səsləndiririk, müğənni. Bu xanım çox gözəl bir qəlbi ürəyi var, gözəl can yandırır, yəni öz ifalarına. İstəyir ki, bir meyxana stilində də musiqili mahnı olsun. Və görüşdük, məsələ qərarı aldıq ki, mən musiqisinin sözlərini yazım. Xanım da sağ olsun ki, bütün demək olar studiyanın, klipin, səs yazma, minisovka, hətta mənim tək mahnı yazdırma, hamısını öz xərcini öz üzərinə Mən götürür. bir Yəni şey də- sponsoru Ofa xanım oldu. Təşəkkür Ofa Mən bir xanım. şey də vurğulamaq istəyirəm ki, Ofa xanımın çox gözəl səsi var. Sizin səsiniz möhtəşəm. Bu söz ola bilər, çünki siz sənətkarsınız. Amma Ofa xanımla sizin səsiniz daha peçat olubdur. Tamamlayır. Həqiqətən. Bəli, bəli. Duet o. Mənə Çox atanda Yeganə xanım, mənə atanda dedim ki, mən hər klipə baxmıram ümumiyyətlə. Vüqar Qobulu deyəndə orada Vüqar Qobulu var. İndi Ofa xanım mən tanımıram da, başa düşürsünüzmü? Vüqar Qobulu deyəndə dedim ki, onsuz da Vüqar bəyin səsi zaten gözəldir, sənətkarda. Qoy görüm bu Ofa xanım kimdir? Baxdım gördüm, Ofa xanım imiş elə. Səsində də, Sən özü çox də- sağ olun. Bəli. Bəli. Təşəkkür Yox, edirəm. Aqil Bey. həqiqətən də çox gözəl bir duet alınıbdı. Hamısı Gözəl. bir-birini tamamlayır. Söz musiqini, musiqi ifanı, ifa dueti, hamısı bir-birini tamamlayır. Sizə bax bu yolda uğurlar arzulayıram. İnanıram ki, bu mahnımız trend olacaq İnşallah, inşallah. inşallah. Bəli, mütləq. Siz də çox sağ olun, var olun, bizi dəvət söz elədiniz. veririk. Bax bir ay ərzində sizin bax bu mahnınızı daima efirimizdə səsləndirəcəyik. Minnətdarım. Bir ay Monitorlarımızda ərzində gedəcək monitorda və klipləri. efirimizdə də bunu Bütün efirlərdə musiqi Yeganə xanım, fasiləsində. Ofa xanım və Vüqar bəyin işlərini biz görəcəyik Allah. Həm də İnşallah. Elşad Əkbərovu salamlayıram, aranjmançı, çox gözəl aranjman edib bunu. Pərviz bəy, Bəyənir. o da Videoqraf, o da qohumlarındandır. Çəkən klipsə çox gözəl. Bəli, o Pərviz bəydir. Salamlayıram Pərviz bəyi də, çox gözəl Mənim dayım zəhmət. nəvəsidir, amma yəni dayım nəvəsi olmağından Çox gözəl. baxmayaraq çox gözəl, möhtəşəm işi var. Gözəl. Yəni hər kəs ona müraciət edə bilər. Gəncdir, zövqü gözəldir və ürək qoyur hər bir işinə. Hər bir işinə də əsas odur ki, özü kimi yanaşır, öz işi kimi yanaşır. Peşəkarlığından söz yoxdur. Pərviz, buradan səni salamlayıram. Biz də salamlayırıq. Çox sağ ol, çox gözəl bir Təşəkkür klip edirik. ərsəyə gətirmisən. Çox gözəl də məkanlar seçibdi yeri gəlmişkən. Həm rejissoru olubdu, həm videoqrafı olubdu. Çox sağ ol Pərviz.
Əlin Əziyyəti qolun var çəkən, olsun. kimin əziyyəti çəkilibsə mənim bu mahnımda, başda siz olmaqla hamıya minnətdaram, hamıya təşəkkür edirəm, var olun. Çox sağ olun. Siz sağ olun. Yeri gəlmişkən Ofa xanım qonşu kanalların birində 2 il solist olubdu, möhtəşəm bir verişlərin birində və Ofa xanım illərdir bu sənətdədir və gözəl performansı var. Çox gözəl qəlbli bir müğənnidir, gözəl insandır. Əsas odur. Çox sağ olun. İnsanın insanlığı yoxdursa heç onun sənəti də gündəmə gəlməyi Ofa lazım xanım, deyil. Bəli. neçə ildir bu sənətlə məşğulsuz Deyə ümumiyyətlə? bilərdi ki, uşaqlıqdan oxumuşuq. Yəni, Bəs niyə sonra belə biraz- səhnələrdə görünmürsünüz? Bəli, biraz olub ki, ailə Fasilə idi. qurmuşam. Hə. Çox, fasilələr çox olub. Ailə qurmuşam, sonra başqa ailə. Sonra yavaş-yavaş artıq təkrar başladım uşaqlıq. Ofa xanım, baxın Bəli. indi bir söz deyəcəksiniz ki, bizdə bilirsiniz də deyib gülməkdə var. Bəli, bəli. Ofa xanım, arada bir kameraya baxın, bizi tamaşaçılarımız görsün. Bəli, bəli, Hə. bəli. İndi mən bir şey deyim ki, Ofa xanım, bax indi Bəli. ailə qurmusunuz. Allah sizi xoşbəxt eləsin. Allah Sizi də övladlarınızı hamınızı, saxlasın bəli, inşallah. Çox sağ olun. Bir şey deyim ki, ailə qurmusunuz. Bax indi Bəli. yaş sözün deyir. Bu yaşdan sonra çıxıb Ofa xanım efirə, elə Ofa xanımın yaşı yoxdur. Yəni nə badə deyirəm, 41 ildir bu kişinin sənəti var. Bəli. 41 ildir da. Bəli, bəli. Yəni deməyim o ki, Ofa xanım, siz hər şeyi vaxtında etsəydiniz daha yaxşı olardı. Yenə də gec deyil. Çünki eyni səsinizə baxıram, bu klip təzə çəkilibdi da. Bəli, bəli. Səs də eyni Bəli, səsdir da, eyni bəli, səsdir, bəli, düzdürmü? bəli. Yəni ki, səsinizdə dəyişik də yox ki, deyəm ki, yox, səs tempi düşmür. Səsiniz yerinizdədir. Haklısın. Maşallah gözəlliyiniz yerinizdədir. Mən Çox sağ olun. belə bilirəm ki, əcnəbi vətəndaş olmalıdır Ofa Bəli, xanım. həyat yoldaşı çox gözəl bir ailədirlər Ofa xanım. Ofa xanım özünüz haralısınız? Azərbaycan. Azərbaycanlısınız. Bəli, Xaçmaz bölgəsindəndir, amma yoldaşı əsl İngilis əsillidir. Lap gözəl Və nə olar ki? xoşbəxtdir. Sevginin sərhədi olmur. Sevginin Bəli, yaşı sualım yəni budur ki, niyə belə gecikmisiniz? Dediyim kimi Aha. uşaqlıqda oxuduq, o toylarda da oxumuşam gənçkən. Aha. Yəni. Sonra ailə, sonra dedim, aha, bu mənim arzumdur. Başladım. Nə gözəl. Başladım. Yox, gözəl başlamışsınız, Bilirsən, əladır. Yeganə xanım Çox məni çox gözəl. yaxşı görür. Mən məclislərdə 20 yaşlı qızlardan da yaxşı məclisi Aha. aparır. Bilirəm, Bu böyük bir klipinizdən hiss olunur. Təbii ki, klipdən mən baxıram, bəli, Mənim valla. kliplərim var, 3 dənə klipim var, çox da qəşəng klip. Orada da görəcəksiniz ki, Fərqli baxışlı kliplərdir. bəli, bəli. Yəni məndə maşallah deyim, özüm şey Çox gözəl deyim. səsi var, həqiqətən, Ə, Allah hamd. çox Performansı da çox Gözəldir. gözəldir xanımın. Bəli. Səhnə Özü də mədəniyyəti də gözəldir. gözəldir. Baxıram, geyimi də Bəli. gözəl seçmisiniz. Bəli, çox Klipdə Zövqlüdür. sanki baxırsınız ki, 16 yaşında bir xanımdır. Can, Yəni elə görsənsiniz. Allah Çox sağ sağ olun. versin. Vüqar bəy, sualımız var. Yecə xanım, sual verin. Vüqar müəllimə canlı İnşallah meyxana alacağıq. Vüqar qobulu ola, orada canlı meyxana olmaya, o günahdır təbii ki. Vüqar müəllim, sizi çox belə hissiyatlı bir insansınız. Biz bunu hamımız bilirik və elə bir qəlbiniz var ki, kövrək qəlbiniz var. Bax o kövrək qəlbiniz necə olur ki, daha çox kövrəlir? Çünki arada bir zəngləşirik, görürəm ki, Vüqar müəllim kövrəlib. Kövrələn kimi də ya mənə zəng eləyir, ya elə olur mən ona zəng eləyirəm. Bax, nə olur ki, sizi o kövrəldən nə olur sizi? Sizi Uşaqlıqdan siz deyən elə də kövrək olmamışam. aha. Ümumiyyətlə açıq-açığına məsələn cəmaət arasında mən ağlayam, Yo, gözümdən yaş qətiyyən. gəlsin, belə şey Biz sevməmişəm. bacı qardaş söhbət edirik. Amma təklikdə olanda hə, Aha. kövrəyəm. Təklik. O da ki mən belə hıçqırıqla ağlayan adam deyirəm. O gözümdən yaş gələr içimdə, ürəyimdə. İç Hə, ağlamağı hə. deyək də onu. Hə, mən belə İçində hönkürtü ilə ağlayır. ağlamağı sevmərəm. Kövrəlirəm nəyə? Görürsən ki, bayaq Aqil bəy dedi, çox elə edib. Doğrudan adamın kövrək tellərinə dəydi o ki, niyə belə gec? Elə mənim üçün də hardasa gecdir. Hə, bunu hardasa de gəlsin ərəfəsində 28-29 yaşımda da eləyə Qonşu bilərdim. kanalların biri. Mənə çox adamlar dedilər ki, Bilirdi məlum o de gəlsindən belə nə qədər sözlərim var, mahnı, yaxşı avazım var, yaxşı melodiyalarını oxuya bilərsən, biraz səhlənkarlıq elədim. Amma bir dahilərin bir sözü var. Deyir ki, başladığın bir işdə sən keçmiş uğurları heç vaxt geri qaytara bilməzsən. Həmin başladığın işində. Gör nə deyir. Amma yeni bir işə başlamaqla o işdə yeni addımlar ata bilərsən. Əlbəttə Gör ki. fikrə bax. Bəli, İndi bizim bəli. birinci uğurumuzdur. Fanatlarım Tamamı hamısı, olsun. fanatlarım hamısı yazır, əladır. Mütləq, mütləq. 3-4 dənə mahnılarımız olacaq inşallah Allah İnşallah. qoysa. Özü sizdə alınır. Sizin səsiniz bir-birinizi tamamlayır
ve sizde bu çok güzel bir alanlar. Ova xanım, artıq yenə də efir başlarına vurğuladım. Qonşu kanalların birində, yəni siz səhnədəydiniz, canlı efirdəydiniz. Bəli, bəli. Və bax bu səhnədə yaşadığınız ən unudulmaz bir andan danışa bilərsinizmi? Verilişdə olan. Bəli, bəli, O ən da olub. Ən sevdiyim an olub ki, 3 iyulda mənə Elgiz Bey sürpriz eləmişdi, mənim yoldaşım gəlmişdi. Çox Efirə. möhtəşəm, bəli, 3 iyul, bugün səhər də baxmışdım özüm üçün. Hələ sevirəm o verilişi 3 iyulda. Mən orada mahnı oxudum, yoldaşıma. Ay, çox möhtəşəm idi. Mən Yoldaşınız onu efirə gül gətirdi. Gül də, hədiyyə də getirmişdi Elgiz Bey üçün. Yəni Aha. ki, 4 iyulda oradaydıq, Aha. 25 maydı. Bu sizin yaddaşda qalan, yəni Çox, bəli, çox bəli. gözəl səhnə bir performansınızdır və səhnədə unudulmayan bir hekayənizdir də deyək, Bəli, kiçik bəli. bir hekayənizdir. Aha. Çox anlar olub. Orada sonra mənə necə solist adı verilib. 25 iyun idi. Yəni bax bu şeyləri mən Və orada sizdə biraz qalmaqallar da vardı. Orada sizin qızlar Bəli, bəli. sizin paxıllığınızı edirdilər. Mən orada o verilişi izləyirdim. Bax buna münasibətiniz necədir? Orada bizim sənətkarla biraz şey olmuşdu. Çampar Yəni yanlış münasibəti. hərəkətləmişdi mənə qarşı onun üçün. Aha. Hə. Hə, başa düşdüm. Heç nə. Əlbəttə ki, təbii ki, səhnə varsa, burada mütləq rəqabət də var. Bəli. Səhnə varsa, burada mütləq paxıllıq da var. Vüqar müəllim bilir. Yaradıcılıqda bu mütləq olmalıdır. Mütləq var. Yəni necə deyirlər? Sizin rəqibləriniz də olacaq, düşmənləriniz də olacaq, paxıllarınız da olacaq, amma heç şeyinə baxmayaraq daima irəli. Ancaq Bəli, çox gözəl. bəli. Biz deyirik ki, musiqiyə keçsəlaq və Aha. Can Puara gəlsin sizdən zəhmət Bəli. olun. Səhnəyə buyurardınız. 25-ci ildə Ofa olan xanım. bir klipdir. Çox gözəl bir klipdir. Yeri gəlmişkən kifayət qədər də baxışı var bu. Bəli, gəlin birlikdə dinləyək Ofa xanımdan Can Puara. Sənə vurğundum gözlərim mənim, yoktu heç kəsə bənzərim mənim. İnan ki yarım eşqdəndir sənə, etiraflarım, sözlərim mənim. Ay mənim eşqim, mənim can param, hər zaman sənin yanında varam. Gəl mənim eşqim, mənim həyatım, büsbütün ömrüm, günüm saatım. Ay mənim eşqim, mənim can param, hər zaman sənin yanında varam. Gəl mənim eşqim, mənim həyatım, büsbütün ömrüm, günüm saatım. Her zaman var ol benim yanımda, bir deli eşk var inan canımda. Hey dövreleyir senin bu sevgin, damarlarımda, ahan kanımda. Ay benim eşkim, benim can param, her zaman senin yanında varam. Gel benim eşkim, benim hayatım, büsbütün ömrüm, günüm saatım. Ay benim eşkim, benim can param, her zaman senin yanında varam. Gel benim eşkim, benim hayatım, büsbütün ömrüm, günüm saatım. Ay benim eşkim,
Benim çamparam her zaman senin yanında varam. Gel benim eşkim, benim hayatım, büsbütün ömrüm, günüm saatim. Ay benim eşkim, benim çamparam her zaman senin yanında varam. Gel benim eşkim, benim hayatım, büsbütün ömrüm, günüm saatim. Çok sağ olun, minnettarım. Çok sağ olun. Çox gözəl, çox gözəl. Yox, səsiniz var. Həqiqətən möhtəşəm bir səsi var. Səsi Çox var. sevirəm. bu Ürəyi də səsi. var xanımın. Bəli, maşallah. Yecan xanıma dedim, inşallah ki, Yecan xanım həftədə bir dəfə də olsa dəvət edək bunları. İnşallah, inşallah. Mütləq dəvət edək, gəlsin. Vüqar müəllim, ərinmirsiniz də yəqin ki, yol gəlməyi. Mütləq həftə... Həm söhbət Hə. olmaq. Bəli, yəni sizə dəstək olağında, başa Çox düşdünüz, sağ olun. dəstək olmaq lazım. Bizə dəyər versin. Allah sizdən razı Çox olsun. sağ olun. Tamaşaçılarımız növbəti efirlərimizdə də Yenə də dəvət Xanımın edəcəyik. gözəl mahnılar var, onların hər birini səsləndirəcək. Çünki həqiqətən də o mahnıların hər biri artıq böyük bir möhtəşəm əsərdir. Bax mən bunu belə deyərdim. Çünki Ofa xanım orada performans göstərib, ora ürək qoyub Bəli, və bəli. düzgün ifa edib. Əsas odur. Düzgün ifası var Ofa xanımın. Orada farş heç nə yoxdur. Sizin oxumaqlarınıza həmişə bir musiqişünas olaraq hər zaman dinləmişəm. Orada bir farş yoxdur. Çünki Ofa xanım ora ürəyini qoyub və düzgün ifası var və hər ikinizdə eyni bir sual verəcəm. Bəli. Duetinizdə kim daha tələbkar oldu? Çox maraqlı bir sualdır. O tələbkar oldu. Siz daha çox tələbkar oldunuz yoxsa Ofa xanım? Bəlkə də Vüqar bəy? qarşılıqlı olub. Qarşılıqlı idi hər şey. Məncə hə. Xanım işində məsuliyyətli və təvəkkül. Çox. Bu adama Vaxtından da yarım saat hər yerə tez bu gəlir. adamı mən bir sınadım. Falan vaxtı mənə zəng eləyin, yadıma nəyisə salın, dəqiqəsində zəng eləyib. gözəl. 3 dəqiqə gecikməyib. Aha. Məsuliyyətlidir çox. Mən də belə insanları çox istərəm ki, bax belə insanlar duet ortağımdır, amma çox səmimi insandır. Filan yerdə gedib görmüşəm ki, o məndən qabaq ordadır. Nə gözəl, nə gözəl. Və burada bir şey də deyim, orada Aha. bəzi şeylər var idi ki, çəkiliş vaxtı. Aha. Maraqlı. İcazə verir də xanım deyim. Orada bir iki Bəli, bəli. ideyalar var idi. Aha. Çəkiliş vaxtı o mənə naz eləyir. Səhnəsi var. Hə. Mən də ardıyla gəlirəm, çoxdandır görmürəm. Aha. Vəfasızlıqdan şikayət edirik. O heykələ belə sütuna əlimi qoyub baxmaq, o məni belə izləməyi, o mənim ideyam idi. Aa, Onu yaxşı. mən demişdim. Bəs Vüqar bəy, bu klipin ideyasını bildi sizin ideyanızdan və Ofa xanımın ideyası əmələ gəlib. Bəs əsas mövzunu kim orada qoydu ki, bunu belə eləyəcəksən, onu elə eləyəcəksən. Yəni mövzu olur da hər bir klipdə. İdeya mən elədim. Siz elədiniz, hə? Ki sənə görə oldum dəli divanə kimi. Təbii sözlərdə də var idi Və o. mən cavab verirəm sizə və sual cavab gedir. Nədən şikayət edirsən, necə cavab verirəm? Ancaq xanım əgər mən deyim, heç mənim başımda yox idi, klip şəklində olması versiyasını dəstəkləyən o oldu. Nə Ki, gözəl. o irəli sürdü ki, bu klip çəkilməlidir. Hə, deməli Təsvir olundu. tələbkarlığı var idi. Bəli. Sualıma çünki cavab bir olaraq. duet nə olmaz. Klip mütləq olmalıdır klip. Onun üçün mən bütün mahnılarımda klip çəkdirmişəm. Bu tarixdir də Ofa Bəli, xanım. Bu bəli. yaşamalıdır. Klip nə deməkdir? Klip tarix deməkdir. Bəli. O yerləşdirilir YouTube-un tarixinə və radiolar, televiziyalar mərhələlərlə verir. Bu tarixdir, yaşayır artıq bu tarixdə. Best FM-in də tarixində Aqil müəllim yaşayır. Bəli, biz artıq 15 ildir fəaliyyət göstəririk. Bəli, bizim tarixçəmiz var. Biz dəvət etdiyimiz deyək ki, populyar ulduz müğənnidən söhbət gedirsə, bizim hələ ki bizə indiyə qədər heç kim deyəməz ki, biz gəlmirik belə elə. Çünki onlar belə deyək ki, Loreldə desəm afristdilər. Daxil olurlar Google-a, görürlər ki, bu 15 ildir bu fəaliyyət göstərir. Yeni olan radioya gəlmiş əşim, mən gedərəm ora, məndən PR qazanar. Başa düşdünüzmü? Nabarot deyir ki, Nabarot deyir ki, gedək, 15 il tarixçə var və YouTube kanalımıza daxil olub, bu evdə baxarsınız. Nələr olmayıb, kimlər olmayıb, hətta belə deyək ki, Türk müğənnisi burada Özcan Dəniz də bizim qonağımız olubdu, bəli burada. Onda mən Yecan xanımı tanımırdım, ilk günlərdə Türkiyəyə gəlmişdi.
Burada bir castingi vardı. Mən dəvət etdim ki, bəs dedi ki, çox ola bilməyəcəm, 15 dəqiqə danışa bilərəm. Həmin materialda sizə atarım, baxarsınız. Yeganə xanım. Nə gözəl, nə Bəli. gözəl. Sözü verək Vüqar müəllimə, oxusun Vüqar müəllim də bir oxusun musiqiyə verək. Musiqiyə, hə. Musiqi- Ondan sonra sizdən canlı meyxana istəyəcək ya, Bəli. yaxın qarağa çək. Vüqar qobuldan, Hazır. Elə Best FM-ə bir Vüqar dənə qobuldan meyxana gələcək, oxuyacaqsınız. kəlmə verək geçsin də, kəlmə Olsun, kəlmə. hə, olsun, hə. Bəli, Vüqar, Dəyərli söz ustadı Şəhriyar qardaşımızı salamlayıram. Çox gözəl bir orada dəyişməmiz alındı. onda zəhmət olmasa buyurun səhnəyə daxil olun, səhnəyə keçin, buyurun. Və Vüqar qobuldan gələcək gözəl bir ifa. Ömrümüzü zaman apardı yapardı, verdiğini bir an Həm Şəhriyar, apardı həm yapardı. Oğuzhan, həm mən. Ömrümüz Tamam, tamam. Ömrümüzü zaman apardı yapardı, verdiğini Bir an apardı yapardı, ömrümüzü zaman apardı yapardı. Verdiğini bir an apardı yapardı, verdiğini bir an apardı yapardı. Boy palazdı, boy paladı, burada gazel hanım gazel vardı. Ahırısı da Kerbela'yı vardı, ecel yazdı cavan apardı yapardı. Ecel yazdı cavan apardı yapardı. Ömrümüzü zaman apardı yapardı, verdiğini bir an apardı yapardı. Hamına kurup kılan apardı yapardı, ömrümüzü zaman apardı yapardı. verdiğini bir an apardı yapardı. Məhşur mahnı vardı ağ göyərsin, bir məhşur mahnı vardı ağ göyərsin. Sözümü xiridarlar anladı yəqin, məni də bir göyərsin etdi didərgin. Gəncliyimi yaman apardı yapardı, gəncliyimi yaman apardı yapardı. Ömrümüzü zaman apardı yapardı, verdiğini bir an apardı yapardı. Məndə qəribə bir hal idi, axsas idi, ağsaqqal idi. Məndə göyərçin döl qartal idi, onu da o vaxt duman apardı yapardı. Onu da o vaxt duman apardı yapardı. Zamanımızı zaman apardı yapardı, verdiğini bir an apardı yapardı. Xahiş edirəm gülməyəsiz bu sözmə, bir nişan üzgü almış idim özmə. Şirin yuxu nə cür getdisə gözmə, barmağımdan siçan apardı yapardı, barmağımdan siçan apardı yapardı. Ömrümüzü zaman apardı yapardı, verdiğini bir an apardı yapardı. Xoş dəqiqən, xoş saatım var idi, 5-10 manat ehtiyatım var idi. O vaxt kənddə təsərrüfatım var idi, toyuq cücöv ilan apardı yapardı, toyuq cücöv ilan apardı yapardı. Zamanlığımı zaman apardı yapardı, zamanlığımı zaman apardı yapardı. Bizdən qabaq 2 dənə dərya dedi, hər ikisi sözündə məna dedi. Hər ikisi də əruzda əla dedi, biri səsində kalan apardı yapardı, biri səsində kalan apardı yapardı. Ömrümüzü zaman apardı yapardı, verdiğini bir an apardı yapardı.
bok lənkaran apardı yapardı. Bu bok lənkaran apardı yapardı. Ömrümüzü zaman apardı yapardı. Verdiğini bir an apardı yapardı. Bizim de gelsin de sada var idi. Kimine uğur kimine vida var idi. Dab axırında bir nida var idi. Aydın xırdalan apardı yapardı. Aydın xırdalan apardı yapardı. Ömrümüzü zaman apardı yapardı. Verdiğini yaman apardı yapardı. Verdiğini yaman apardı yapardı. Fələk bizi cəm eləyib bu axşama. Sən dedikcə mən gəlirəm ilhama. Aydını bildiyin nidası var. Ama kimə verib imtahan apardı yapardı. Kimə verib imtahan apardı yapardı. Ömrümüzü zaman apardı yapardı. Verdiğini bir an apardı yapardı. Bizim yarışa gelibdi bir parası. Bəzilərinin incik olub arası. Kimisi də dedi ki qovulu balası. ATV-dən kalan apardı yapardı. ATV-dən kalan apardı yapardı. Ömrümüzü zaman apardı yapardı. Verdiğini bir an apardı yapardı. Və sevincindən bu sığmıyır göyə yerə. Vüqar sözümdən salım atmosferə. Gərək deyim Elzana pambıq verə. Ola bilər bunu qan apardı yapardı. Ola bilər bunu qan apardı yapardı. Ömrümüzü zaman apardı yapardı. Verdiğini bir an apardı yapardı. Şabaşı keftamaqda yiyən biz olduq. Bal yanı qaymaqda yiyən biz olduq. Taxılı əkib buğda yiyən biz olduq. Gecikənlər saman apardı yapardı. Gecikənlər saman apardı yapardı. Ömrümüzü zaman apardı yapardı. Verdiğini bir an apardı yapardı. Ayşe şəhri yarla savaşdadır bu. Görən nə qorxuda təlaşdadır bu. Dədə Qorqudla eyni yaşdadır bu. Oh düzəltdi kaman apardı yapardı. Oh düzəltdi kaman apardı yapardı. Ömrümüzü Best FM radyosunda herkes dinlesin bizi. Maraqlı haberler gözləyir sizi. Best FM'de, Best FM'de, Best FM'de, Best FM'de. Best FM, Best FM. Bəli, Best FM radyosundayıq, əziz izləyicilərimiz və əziz dinləyicilərimiz. Buradan salamlarım var, salam göndərmək istəyirəm. Daimi bizim izləyicimizdir. Nəcməddin bəyə buradan salamlarımı göndərirəm. Nəcməddin bəy, çox sağ olun, minnətdaram. Ne yazı bura? Cafəyir. Orada yazılıbdır, gözümüz də zəif görək, Yeganə xanım, qocalmışıq. Cafəriyə buradan salamlarımı göndərirəm. Nəcməddin bəy, çox sağ olun, minnətdarımı bildirirəm. Və Yusif Bizevki, ay maşallah, gözəl veriliş, gözəl qonaqlar. Təşəkkür edirəm, minnətdarımı bildirirəm. Əziz izləyicilərimiz, artıq 34 dəqiqədir ki, verilişimiz davam edir. Buyurun, Yeganə xanım. Qobuludan artıq 41 ildir. Səhnədə öz sözünü deyən söz xiridarımızdan bir canlı meyxana istəyəcəm. Çünki Vüqar Qobulu ola və orada canlı meyxana olmaya bu artıq qəbahətdir. Buyurun, hətta biz çay içməyə belə gedəndə siz bizim üçün meyxana oxuyursunuz. Bu artıq biz buna öyrənmişik.
Çox sağ olun yenə söz verdiyinizə görə, dəvətə görə. Bir geri gəlmişkən bir tibb işçisi var, Elmira xanım. Salamlayıram. Esmira xanım. Esmira xanım. Esmira. Esmira xanım, bizə dəyər verirsiniz, izləyirsiniz, qiymət Bəli. verirsiniz. Biz də tibb işçilərinə, Mənə də SMS yazmışdıq. səhiyyə işçilərinə minnətdarlıq bildiririk. Yeri gəlmişkən elə sabun çəkimlərində minnətdaram ki, o vaxtı mənim müalicəmlə çox ciddi məşğul olublar. Yarış vaxtı olmuşdu problem. Hamısına, bütün səhiyyə işçilərinə minnətdaram. Esmira xanıma da dəyər verdiyinə görə. Bəli, sağlamlığımızın keşikçiləri biz də buradan salamlayırıq. Nə yaxşı ki, bizim həkimlərimiz var. Bizim hər zaman sağlamlığımızın qayğısına qalan həkimlər. Sizləri salamlayırıq. Bir canlı meyxana. Buyurun. Ritim var? Belə bir Hə, ritim qəşəng olarlar. Aha. Əziyyət olmasın. Əlimizə sağlı bir ritim, bir tamaşasız isti meyxana. Bəli. Bence çok güzel veriliş alındı bugün. Doğrudan ben çok çok sevdiğiniz rahatım. Hele zaman bir ki öz rahatsız. evimdeyim. Çok Çünki doğmalarınızın çok samimi, sade arasındasınız. insanlarsız. Bəli. Gerçekten çok sağ olun. Var olasınız. Biz də sizi sevirik. Tez-tez dəvət edəcəyik sizi. Çok sağ olun. Tez-tez qonağımız olacaqsınız Amin, inşallah. İnşallah. Bence çok maraqlı alındı veriliş. Çünkü səmimiyyət var. Bəli, bəli. Səmimiyyət olan Qalasan, qolun alsan, oldu. Bir gərək deyim qonaqlarımızı, bir gərək deyim qonaqlarımızı, bir gərək deyim qonaqlarımızı, bir gərək deyim qonaqlarımızı, bir gərək deyim qonaqlarımızı. Mən heç yatmamışam, oyaq gəlmişəm, canım yerimdədir ki, sağ gəlmişəm. Best FM radioya qonaq gəlmişəm. Əvvəl gərək deyim dayaqlarımızı, bir gərək deyim qonaqlarımızı, bir gərək deyim qonaqlarımızı, bir gərək deyim qonaqlarımızı. Qəlbində qoy tutmasın qəm niskili, ömrü boyu onun şirindir dili. Əvvəl yad eləyim müdür-i ağili, o xeyli tanıdı bu qoçaqlarımızı, o xeyli tanıdı bu qoçaqlarımızı. Bir gərək deyim qonaqlarımızı, bir gərək deyim qonaqlarımızı. Yegana xanım xəyala dalmışıq biz, meyxana ilə zəfərdə çalmışıq biz. Bəziləri deyir qocalmışıq biz, çəkə bilirik hələ ki ayaqlarımızı, çəkə bilirik hələ ki ayaqlarımızı. Bir deyim gərək qonaqlarımızı, bir deyim gərək qonaqlarımızı, bir deyim gərək qonaqlarımızı, bir gərək deyim qonaqlarımızı, bir gərək deyim qonaqlarımızı, bir gərək deyim qonaqlarımızı, bir gərək deyim qonaqlarımızı. Ofa xanım müğənni istiqanlı, ofa xanım müğənni istiqanlı, bəzən olur da qəlbi həyəcanlı. Hərdən mənə zəng edir canlı, video görüntü danışır canlı. Biz orada görürük otaqlarımızı, bir gərək deyim qonaqlarımızı, bir gərək deyim qonaqlarımızı, bir gərək deyim qonaqlarımızı, bir gərək deyim qonaqlarımızı. Şair vüqar şair dögür yerindən, onu öyrənib ustaddan dəftərindən. Hansı ustad danışıbıdır dərindən, orada şəkləmişik qulaqlarımızı. Bir gərək deyim qonaqlarımızı, bir gərək deyim qonaqlarımızı, bir gərək deyim qonaqlarımızı, bir gərək deyim qonaqlarımızı, bir gərək deyim qonaqlarımızı. Aqil müəllim təb oldu dinlənərdim, bilmədiyimi ustaddan öyrənərdim. Gecikmişəm, mən də daha evlənərdim. Gecikmişəm, gərək o vaxt evlənərdim. İndi bilirik o ötən çağlarımızı. Bir gərək deyim qonaqlarımızı. Peşmansanmı Vüqar? Çox həddindən artıq.
Təşəkkür. Xiridalardan üzr Könlünüzə istəyirəm, bəli. Sağlıq, ürəyinizə, könlünüzə sağlıq. Mən də buradan bir təbrikim var. Sabah mənim gözəl qızım, qardaşımın balası Nuranəmizin doğum günüdür. Biz də təbrik Buradan edirik. təbrik edirəm nişanlısı Tacirin adından, öz adımdan, ailəsinin adından, atası Rafiq, anası Nüşabə xanımın adından və bugün də dayım qızı Sevinç xanımın doğum günüdür, müəllimə də Sevinç xanım Mehman bəyin yoldaşının ad günüdür. Yəqin siz Təbrik tanıyırsınız. edirik Mehman bəy, ailəvi təbrik Təbrik edirik. edirik hər Ən birini. gözəl can sağlığı və xoşbəxtlik. Hər birinə gözəl günlər, xoş günlər arzulayıram. Gəldik, çıxdıq verilişimizin sonuna. Bəli, sağ olun, salamat qalın. Əsas odur ki, canınız sağ olsun. Hər Sağ zaman olun, Best sağ olun. FM-i dinləyin. Sağ olun.